Cahanda yox elə qüvvə, başayım ona mən. Fəqət nə güclü, zəif bir vücud var, yahu, ki hazıram yıxılıb xaki payinə hər gün, öpüm ayağını icri ilə. Nədir o, kimdir o? Ana, ana, o adın qarşısında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahətdir. Bütün vücud əsər, ruhum eyliyər pərvaz, uçar səmalara o aləmi xəyalətdə, yatar, ölər bədənim. Nitqdən düşər bir söz, ana, ana, sənə mən rahibəm itaətdə.